Götür Arif Rəhimzadə. Nə yazırdı? Arif Rəhimzadə müstəqilimizin əleyhinə səs verən bir adamdır. Ardıcıl olaraq deyirdi ki, Azərbaycan Rusiyanın quberniyasıdır. Arif Rəhimzadə sonadək Azərbaycan parlamentində Rusiya maraqlarına xidmət etdi. Bu sözləri Azərbaycan Demokrat Partiyasının sədri Sərdar Cəlaloğlu ex-deputat Arif Rəhimzadə haqqında Kanal 13-ə müsahibəsi zamanı deyib. Sərdar Cəlaloğlu onu da əlavə edib ki, Jurnovskinin təhqiri bu kimi adamlar üçün fəxirdir. Axırda da bir məktub yazdı, biz türk deyilik, ha bizə türk deməyin, biz Azərbaycanlı, bizim türklərlə heç bir əlaqəmiz yoxdur. Ya da o yerdə onlar ruslara yazdıqları bir məktub. Və yaxud da Jirinovski Azərbaycan xalqına qoyun dedi, dərhal onu dəvət etdilər Azərbaycandan, xalı saldılar ayağının altına, gətirdilər prezident apartına, 180 səhvdə qəbul elədilər, gedəndə də cibini doldurdu, pulundan, zirt nəzibirlə göndərdilər. Bu hamısı 5-ci kolon işidir. Yəni, sən o məktubat gəlir, bunlarda qeyrət yoxdur ki, məktubat deyirəm, mənə meymun dediyim bəstəyərə salam da verirsən. Bunlara qoyun deyil, bunlar onu biraz da yüksək səviyyədə yadıma mən Seyid Əzim Şirvanın Kətli və Xan şeiri düşür. O şeiri oxuyubsan? Xeyr. Təəssüf ki, əsr ədəbiyyatı oxumayacaq. Deməli, Kətli sevinə səviyyədə gəlir evə, deyir, arvatmışlığı ver, bugün Xan məndən danışdı. Deyir, nə danışdı? Deyir, səhər-səhər mən çıxırdım yola, Xan dedi, əmnə donuz kimi birdən çıxdı yola, mənim atımı hürkütdü. Deməli, xanım da donuz deməyi bunun üçün böyük bir fəxarətdir. İndi də Jirinovskinin Azərbaycan xalqına qoyun deməsi, buradakı 5-ci kolonu üçün elə bir hamısına Rusiyanın ordenini verirlər, Rus torpaqların qorunduğunu göstərdi xidmət. Elə bir hamısına orden verir. Dərhal çağırdılar Jirinovskini ki, mələşdilər qabağında və subut elədi doğrudan da, onu o cür qəbul edən adamlar subut elədi doğrudan da düz deyil, qoyun da var. Çünki niyə? Qoyunlarda belə bir şey var. İndi kət yerində yaşayıbsan, yaşamışsan, bilirsən. Bir qoyunun başını kəsirlər, o birisi qoyunda bu qoyunun qanının sızadığı otları yeyir. İki dəqiqədən sonra onun başını kəsirlər, ha, qaçmır, o tərəfə. Bunun başını kəsirlər, o da gəlir, bunun qanı hara sızdırıb otlar, otları yeməklə məşğuldur.